Bizim növbəti qəhrəmanımız da çox yaradıcı bir insandır. Söhbət Ramil Əhmədovdan gedir. Çox istedadlı rəssamdır Ramil bəy. Doğrudan da onun uğurları haqqında biz bir neçə dəfə danışmışıq elə əngəlsiz rubrikamızda. Yeni nailiyyətləri var, yeni rəsm əsərləri var. Məhz onlarla tanış eləyəcək bizi bizim Orxan və uğurlarının, müvəffəqiyyətinin davamını arzulayırıq bizdə. Əngəlsiz. Ramil Əhmədov, gənc və olduqca istedadlı rəssam. Əgər yadınıza gəlirsə, Ramilin qazandığı uğurlar haqqında rubrikamızda geniş reportaj hazırlamışdıq. Öz əngəlsiz dünyasına çəkdiyi rəsimləri ilə rəng qatan rəssam dostumuz ötüb keçən bu illərdə böyük uğurlar qazanıb. O, hətta mümkünsüz olan bir çox arzusunu da həyata keçirib. İstedadlı rəssam Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğanın portretini çəkib. Ən önəmlisi odur ki, Ramil bu rəsmi şəxsən qardaş ölkənin prezidentinə təqdim etmək şansı qazanıb. Gənc rəssam o həyəcanlı və unudulmaz anları belə xatırlayır. Necə vaxtı ağzımı kəsələk gedin, görüşdün, əsərini təqdim elədin. Cumhur rəisimi də çox dəyəndi, çox yaxşı qarşıladı. Əminə xanım da orada idi, orada gördü, dəyəndi, çox rəislə əllərinə sağlıq, çox gözəl iş yapmışdım falan. Mənim üçün o anlar çox dəyərli idi. Türkiyənin Azərbaycandakı səfiri Cahid Baxçının dəstəyi ilə Ərdoğanla görüşən Ramil səfirlə olan xoş ünsiyyətini də qeyd etməyi unutmadı. Bu görüşdən də sonra özü zəng elədi ki, Ramil, razı qaldın mı deyir görüşdən? Mənə təşəkkür elədim, çox sağ olun. Dedi, inşallah da yaxınlarda ziyarət eləmək istəyirəm, yaxından tanış olmaq istəyirəm sizin əsərlərinə, evinizlə, ailənizlə. Gəldilər səfiriniz, sənin niyyət yaxşı olduqdan sonra görüş də yaxşı oldu. Çəkdiyi rəsimlərdə daha çox fərqli janrlara üstünlük verən Ramil bugünə qədər bir çox tanınmış şəxslərin portretini çəkib. O, hətta 44 günlük Qarabağ zəfərindən ilhamlanaraq, Prezident İlham Əliyevin də rəsmini yaradıb. Əngəlsiz rəssamın yaratdığı bu özəl və dəyərli rəsimlə bağlı xüsusi bir arzusu da var. Əlbəttə, cənab Prezident təkirindir, Ali Baş Komandanımızdır. Əsgər formasında istədim Qarabağın fatihi kimi tadlanma kötülmək, arxada da Qarabağın zonasıdır. Azərbaycan ünlünü arxada göstərdim. Çox istərdim ki, cənab prezidentimizlə də görüşək, ona da özəllərinə hədiyyəni təqdim edin. Qeyd edək ki, Ramil 600-dən çox rəsm əsərinin müəllifidir. Onun bu əsərləri bir çox yerli və xarici ölkələrdə keçirilən sərgilərdə nümayiş etdirilib. Biz də bu sənət yolunda Ramilə uğurlar arzulayırıq.